Filmdə olan obrazların həyatında da oxşarlıqlar var idi. Belə ki, Ceyhun Mirzəyev özü də ögey bacısı ilə bir yerdə böyüyüb. Nəcibə Məlikova isə ögey oğluna analıq edib. Onun oğulluğu, o indi də var, Gəncədə. Gəncədə olub da, bu, burada Bakıda deyim, mən işdiyimə görə. Nəcibə xanımın elə bil ki, həyatdan belə də yazılıb, götürülmüş. Götürülmüşdü, bəli. Çox belə təsəddüf olmuşdu, yaqın ki, mən bilmirəm ki, onu spesialinə elə eləyiblər, yəni ki, yoxsa təsəddüf. Amma ki, elə bir şey olmuşdu, bəli. Oğulluğu var idi, özü də onu çox sevirdi, oğulluğu. O da ona yaxşı ana olmuşdu, analığı. Həmişə ondan yaxşı danışır o. Yaxşı belə ki, necə ana olub ona. Həm də Nəcibə xanın öz övladı var idi. Birinci, deməli, yoldaşına, Sagib adında, bəli. Çox belə yaxşı uşağı idi, yaraşıqlı oğlan idi, sonra rəhmətə gedibdi. Allah rəhmət eləsin. Nəcibə xanım özü çox gözəl ana idi. Ana kimi çox... Baxmayaraq ki, aktrisa idi, çox çəkilirdi, teatrda oynayırdı, amma ana kimi gözəl ana idi. Yəni ki, bütün işlərə rəğmən öz uşaqlarından zamanını ayırdı və onlara qayğı göstərdi. Nəcibə xanımın həyatından təsirlənərək yaradılmışdı bu film və onun oğulluğu Fuad bəyin müsahibəsi var. Gəlin onu izləyək. O film elə bizim aləmiz haqqındadır. Nənəm çox belə tərs arvadıdır. Özü də bu xan qızı olub. Biraz belə cığalbaz idi. Mənim anamı yola vermədi o. Ona görə o birisi mənim nənəm, anamın anası. Gəldi mənlə, deməli, anamı götürdü, apardı. Bu elə ona görə oldu ki, bu bizim o ailədə olan bu çaxnaşmanı ora salmaqdan. Baxın, onunla qaynanəsinin o ziddiyyəti, zadı, hamısı bu həyatda olan şeydi hamısı. Sinari hazır olandan sonra buna başladılar axtarmağa. Ögey ana rolunu kimə verək? O vaxta kimi də Nəcibə xanım Arşın Malalanda oynamışdı. Nəsə bunu seçiblər, sinari də buna göndərdilər, bu da razılaşdı. Amma sinaridə dəyişikliklər elədi. Bunu orada göstərilər, göyə bu yanında qızla gələk. Bunun qızı olmuyor, bunun bir dənə oğlu olub, Sagib, mənim qardaşım. Mənim atam Tiflisdə Qutarıfdı, yol mühəndisidir. Orada da Fatih Fətullayev oynayırdı. Yol mühəndisi, yol çəkir. Mənim həyatımdır, bu nə tərəmənəm, bu uşaq da orada böyüyür, o atası da həmən adamdır. Atam mənim cavan rəhmətə gedib, 31 yaşında. Nəcibədən sonra bir nəfər, Leyla ilə evləndi bu. Leyladan da 2 dənə qızı var idi mənim bacım. Biri rəhmətə gedib, biri sağdı. Ünsiyyət deyik, nənə Nəcibə xanımı qəbul eləmirdi, artistliyinə görə. O artistlərə mütrüf deyirdi. Gözəl xanım idi, Nəcibə xanım. Mən o qardaşımla, Sagiblə 11 yaşım vardı mənim. Ana nənəm məni gətirəndə ora mən tanış oldum. Mən ögey anadan da yaxın olub. Mən o yana qalım, bu deyə bizim uşaqların anası o qədər onun xətirini istəyirdi. Lab o zar axır pis vəziyyətdə olanda Sagibin qızı var, Sima. Bu, buna özə nənə demirdi, Nəcibə, Ciba deyirdi, Ciba. Deyir, Ciba, bax, indi yaxşı zar olsaydın belə filan, kimə ürək bağlayardın, kimə nəyərdin? Asır, deyir, ona. Atama. Bu gözünü bağlayanacan ürəyində onunla gedirdi. Mən də böyümüşəm atasız. Sagib böyüyüb atasız, qızlar böyüyüb atasız. Amma Nəcibə bizim üçümüzə də, o qızlara da analıq eləyib. Padruqaları vardı, Sara Qadimov idi, Şöfqət xanım idi, Rübabə Muradov idi, Rahilə Həsənov idi, nə biləm, o qədər idilər ki. Bunlar bir-birinin evinə gedib gələn idi. Bu indi gedir, gedəndə mənə aparırdı özünlə. Buna deyir, Nəcibə, az. Necə oxşayır bu atasına da mən. Mən elə bir söz tapmıram deyəm. Bütün nə qədər yaxşı şey var dünyada, hamısı bunda var idi, bütün xüsusiyyətlər. Hamı da bunu çox istəyirdi.
Nəcibə xanımla biz ailəvi dostluq eləyirdik. Yəni ki, sonralarda biz çox dost olmuşuq. O bizə gəlirdi, biz onlara gedirdik ailəvi. Çox gözəl qadın idi, çox tələbkar idi. Həm də ki, bir ana kimi mən onu, ikinci ana kimi mən onu çox sevmişdim. Həm insan kimi, həm gözəlliyi belə gözəl qadın idi. Belə yadımdadır mənim Nəcibə xanım. Tez-tez bir-birimizin evinə gedirdik, ad günündə də, belə də. Ondan ancaq yaxşı təəssüratlar qalıb məndə. O da məni çox sevirdi. Həmişə mənə deyirdi, sən mənim qızımsan, sən mənə oxşuyursan, və belə sözlər deyirdi mənə. Hətta deyirdi ki, səndə çox istedad var, sən aktrisa ola bilərsən. Mənə deyirdim onu. Ancaq, nə bilim, qismət. O vaxtı musiqiyə meyil tutmuşdum, musiqi ilə məşğul idim. Ona görə də mən də getmədim bu sahədə. Getdim musiqi məktəbinə, sonra da konservatoriya. Musiqi sevginiz daha çox, daha üstəliyib aktrisa olmadım. Ona görə mən aktrisa olmadım, amma mən kinonu sevirəm. İstəyir bizim kinonu, istəyir xarici, rus kinosun, məraqlanıram. Kiçik qızım da mənim, elə incəsənəti bitirib, rejissor fakültəsin. Amma uşaqlıqdan rəqslərlə məşğuldur, rəqsdən dərs deyir. Yəni ki, incəsənət gözəldir. İncəsənətsiz yaşamaq olmur.